Salam dostlar. SQL dərslərimizin bu bölümündə biz artıq DMN əmrlərinin növbəti bir digər əmri olan update əmrindən danışacağıq. Nədir bu update əmri? Bunu biz MySQL-də necə istifadə edə bilərik? Gəlin bunlardan bəhs edək. İlk növbədə MySQL Workbench proqramımızı açırıq. Və burada danışacağımız mövzu DML qrupundakı update əmridir. Update əmri ilə biz nələr edə bilərik? Aslında insert əmri ilə biz məlumatları cədvələ artıra bilirdik. Yeni məlumatları yerləşdirə bilirdik. Yani sırf insert əmri bunun üçün idi. Ama update əmri isə var olan, yəni mövcud olan məlumatların redaktə edilməsi üçün önəmli bir əmrdir. Tamam da biz bunu MySQL-də necə istifadə edərik? Gəlin birlikdə baxaq. Bizim cədvəlimiz var. Hansı ki adı gəlin elə anonslar cədvəlin, elanlar cədvəlindən bəhs edək və bu cədvəl üzərində işlərimizi görək. Onsuz da həmin cədvəlimizi biz kopyalayıb saxlamışıq. Yəni bu cədvəlimizdəki məlumatların bir nüsxəsi də bizdə var zaten. Daha önceki dərslərdən kopyalamışdıq. Lazım olsa istifadə edərik, amma yekunda biz bu cədvəli buradan silməliyik. Tamam. Baxaq görək bu cədvəlimizdə yekunda, yəni bu dəqiqə üçün hazırda hansı məlumatlar var və hansı məlumatlar yerləşir. Yazdığım sorğunu işarələyirəm və icra edirəm. Məlumatı icra etdikdə görürəm ki, burada müəyyən məlumatlar var cədvəlimizdə. Bu cədvəldə deyək ki, bəzi məlumatların dəyişdirilməsini istəyirəm. Misal üçün deyirəm ki, bu birinci elandakı qiymətin dəyişildiyini yerləşdirəcəm. Yəni deyək ki, 130 min yox da 135 minə qalxıb bu elandakı mənzilin qiyməti. Bunun üçün nə etməliyəm? İlk növbədə dəyişmək istədiyim cədvəl mənim üçün önəmlidir və dəyişəcəyim içində saxlanılan data hansı sütunda qeyd olunub. Bu mənim üçün önəmlidir və bu cədvəlin içində dəyişəcək olan qiymət hansı sətrə məxsusdur, o mənim üçün önəmlidir. Yəni bu sətri bu cədvəldən tapmalıyam və bu sətirdəki bu məlumatı dəyişməliyəm. İlkin baxışda deyə bilərsiniz ki, hə, buradan dəyişib apply edərəm. Tamam mı? Yəni normalda deyərsiniz ki, mən gələcəm bunu dəyişərəm. Ya gəlmələ bunu da vurğulayaq və sonda apply edəcəm. Onsuz da bizim bu MySQL Workbench'imiz bu işi görəcək. Amma əslində dostlar, məsələ bu deyil. Biz verilənlər bazasını məlumatları saxlamaq üçün istifadə edirik. Bəli. Yəni bu o deməkdir ki, burada məlumatlar saxlanılacaq. Amma istifadəçi bizim müştəri adı verdiyimiz şəxslər, yəni bizdən proqramı alan şəxslər MySQL bilmək məcburiyyətində değildiler. Tamam mı? Bu belə bir məcburiyyətləri yoxdur onların. Yəni biz onlara izah edək ki, hə, bunu dəyişmək istəyirsənsə ID-sini tap bu sətirdə falan şeylə. Bu yanaşma deyil. Biz nə edirik proqramçı olaraq və yaxud verilənlər bazasının mütəxəssisi olaraq bu cədvəli, bu bazanı hazırlayıb təqdim edirik developer'a. Proqram yazan şəxslər, yəni bu siz də ola bilərsiniz, komanda yoldaşınız da ola bilər. Bu baza haqqında müəyyən qədər məlumatlanır. Əgər database first yazılırsa proyekt, əlbəttə ki onları da keçərik. Və bu əmrləri proqram tərəfdə yazacaq. Yəni C Sharp-la yaza bilər, Node.js vasitəsilə yaza bilər, Java vasitəsilə yaza bilər, Flutter vasitəsilə, yəni Dart vasitəsilə yaza bilər və s. və s. Və belə hallarda biz əmrləri, yəni developerin bilməsi gərəkən olan şeylər DML əmrlərində bu işləri necə görə bilərlər odur. Çünki həmin bu DML əmrlərini proqramlarında yerləşdirəcəklər və yaxud framework-dan istifadə edərlər və s. və s. Yəni biz bu əmri vizual olaraq yox, bu işi vizual olaraq yox, skriptlər vasitəsilə görməyi öyrənməliyik. İndi mən istəyirəm ki, bu 135 mini dəyişim. Bunun üçün nə edəcəm? Deyəcəm ki, update əmrin adı.
Tamam da update neyi update etmək istəyirsən? Bu cədvəli. Okey. Əslində biz çox vaxt buna fikir vermirik, amma bu şemanın adını da qarşısında yazsaz daha yaxşı olar, daha məqsədə uyğundur. Emlak pro nöqtə anonsiz. Bu cədvəldə, yəni baxın bu cədvəldə dəyişiklik edəcəm. Tamam. Bu cədvəlin hamısını mı dəyişəcəm? Xeyr. Bu sütunda, daha doğrusu bu sətirdə dəyişiklik edəcəm. Tamam. Bu sətiri biz necə tanıyırıq? O da önəmlidir. Dostlar, biz qiyməti 135 min olan sətirdə qiyməti 130 minə çəkək desək, burada 135 min olan qiymət iki məlumat var. İki elana aiddir. Yəni ikisi də təsirlənəcək bundan. Ona görə biz individual olaraq yanaşmalıyıq. Əslində daha öncədən bildiyimiz ID dəyəri cədvəlləri yaradarkən onlara verdiyimiz identity dəyəri o cədvəlin individuallığını bizə təqdim edir. Yəni deyir ki, ID-si 1 olan ancaq səndə bir sətir ola bilər. ID-si 5 olan ancaq bir sətir ola bilər. Ona görə biz əsasən nadir hallarda ola bilər ki, başqa yanaşma olsun, amma əsasən həmin o ID dəyərə görə əməliyyatları icra edirik. Tamam, nə edək? Digər bir hissə də var burada. Hələ ki, onu boş buraxıram. Və bunu siz də vərdiş halına gətirin ki, neyi dəyişəcəyimiz, dəyişmə əmrini yazmamışdan əvvəl axtardığımızı yazaq. Neyi axtardığımızı yazaq. Deyək ki, ID bərabərdir 1. ID-si 1 olan bu cədvəldə ID-si 1 olan sətirdəki aha, indi keçirəm daxili hissəni yazmağa. Daxili hissə dediyimdə mən bunları sətir bə sətir yazıram. Yəni bir sətirdə yazsanız da olar. Sadəcə daha başa düşülən olsun deyə hissələrə bölürəm. Deyirəm ki, set icra et və yaxud qiymətləndir price sütununu. Harada ki price sütununu? ID-si 1 olan sətirdəki price sütununu qiymətləndir. Tamam. Bunun yeni qiyməti nə olsun? 140 min olsun. Əla. Və icra edəndə bunların hamısını birlikdə seçdiyimizdən əmin olmalıyıq. Çünki bu əmr elə bir əmrdir ki, biz bunu where şərtini yazmadan da icra edə bilərik. Ona görə yəni belə seçsəz də burada bir icraat baş verəcək. Yəni bu nə deməkdir? Hər hansı bir şərt seçilməyib. Bu deməkdir ki, bütün məlumatlar, bütün sətirlərdə price 140 min olacaq. Amma biz bunu istəmirik. Biz deyirik ki, ID-si 1 olan sətirdəki qiymət 140 min olsun. Ona görə üçünü də birdən seçirəm və icra edirəm. Nəticədə görürük ki, bir sətir təsirlənib. Əla. O həmin o sətir bir sətir hansı sətirdir? Gəlin ona baxaq. Okay. Baxaq. Təzədən select icra edirəm. Fikir verin. Price 140 min oldu. Bayaq dediyim məntiq nə idi? Siz əgər şərti seçməsəz, bu qaydada onu istifadə etsəz, ola bilər təsadüfən olsun, ola bilər tələsdikdən olsun. Yəni fərq eləməz. Səbəb nə olursa olsun, əgər bu cür istifadə etsəz, sizdə olan məlumatları itirə bilərsiniz. Əslində düzdür, MySQL-də bu. Əslində nəzərdə tutulub ki, hər hansı bir şərt verilmədiyi halda hamısını dəyişəcək. Hamısını dəyişəcək. Ona görə belə halda error verir sizə ki, hər hansı bir bu erroru da mən göstərmək istəyərdim sizə. Copy response deyək. Baxın, qorumaq üçün deyir ki, update cəhd eləmişəm, amma və istifadə etmədən. Tamam mı? Bu da əgər sən bunu istifadə etmək istəyirsənsə safe modu disable eləməlisən. Biz bunu istəyirik mi? İstəmirik əslində. Tamam. Əgər bunu da etmək istəyirsənsə preferences-lərdən SQL editor daha doğrusu preferences SQL editor və sonra isə reconnect eləyə bilərsən. Tamam. Okay. Edit preferences deyək.
SQL editor. Baxın, save update, reject update and delete with no restriction. Tamam, burada əslində save moda save modda qeyd olunub. Bunu mən qaldırsam və OK desəm bir də reconnect eləməliyəm. Əla, reconnect elədim. Tamam. Sonrasında gəlib icra etməyə çalışsam şərtsiz. Baxın, icra olundu. İcra olundu da nə baş verdi? Hansı xəta alındı bizdə? Gəlin ona bir baxaq. Okey. Fikir verin, bütün məlumatlar dəyişdi. Ona görə bu bir xətadır. Bu bir səhv yanaşmadır. Çalışmalıyıq ki, silərkən, dəyişərkən mütləq şəkildə şərtə fikir verək. Şərtin doğruluğunu hətta yoxlayaq. Tamam, ola bilər ki, siz şərt yazmışsınız, amma şərti doğru yazmamışsınız. Belə bir şey eləyə bilərsiniz. Demişsiniz ki, bərabərdir yazmaqdan böyükdür bərabərdir yazmışsınız. Ya, bu deməkdir ki, 1 və 1-dən böyük olan bütün sətirlərdə ID-si 1-dən böyük olan hamısında qiyməti bunu dəyişdir. Tamam mı? Yəni, şərtin də doğruluğunu yoxlamalısınız. Ona görə mən sizə məsləhət görərdim ki, ilk öncə silmək istədiyiniz axtarış etmişsiniz ki, bunları silmək istəyirik. O silmək istədiyiniz məlumatı bir baxın görün. Select ilə istifadə edin. Baxın görün ki, əgər bunu mən update-də istifadə eləsəm, hansı sətirlər təsirlənəcək? Fikir verin. Baxıram ki, buradakı 5 sətirin 5-i də bu şərtə görə təsirlənə bilər. Əgər razıyamsa, onda gəlirəm, bu işi update hissədə görürəm. Razı deyiləmsə, şərtimi düzəldirəm, bir də selectlə yoxlayıram ki, görəsən, mən həqiqətən də düzgün yazdım mı şərti? Ondan sonra, qərar qəbul etdikdən sonra bu əmri icra edə bilərsiniz. Amma yenə də hər ehtimala qarşı bayaq bizim atdığımız o yəni təhlükəsizlik modunu təzədən aktivləşdirməliyik. Çünki bir faydası olmaz deyə düşünürəm. Şərtsiz update və ya delete yazmaq məsləhət deyil. Reconnect edə yenidən və bu dəfə də yoxlasaq yenidən xəta aldığını görəcəyik və bu artıq daha güvənli yoldur. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək hələlik.